Ermənistan Azərbaycana təhlükə törədən vaxtda Səudi Ərəbistanın Ermənistanla heç bir əlaqəsi yox idi. İndi əgər bugün Səudi Ərəbistanı və başında onun əlavə iki qardaşı Ermənistanla regional təhlükəsizlik məsələlərini müzakirə edərsə, bu deməkdir ki, Ermənistan, İran sənə bir xox gəlsə, de bizə. Ermənistan hər anda bunu deyə bilər ki, İran mənə xox gəldi. Və yaxud Ermənistan müqavilə imzalaya bilər ki, əgər İran Səudi Ərəbistanına və yaxud Birləşmiş Ərəb Əmirliklərinə Qətərə təhlükə yaratsa, mən Ermənistan Birləşmiş Ərəb Əmirliklərinin tərəfində olacam. Onsuz da 3A-da rəsmi sənədə görə Ermənistan tərəfindən Birləşmiş Ərəb Əmirliklərinin tərkib hissəsi kimi tanınıb. İranın bu Azərbaycana və Azərbaycandakı ruslara xitabən diktə elədiyi qoyun-quzu siyasəti demə özünün ən mötəbər siyasəti imiş. Yəni ondan artığına bir şeyə başı çıxmırmış.